Salam əziz şagirdlər, hörmətli valideynlər. 3-cü sinif riyaziyyat Namazov çalışmaları kitabından izahlara davam edirik. Mövzumuz daha doğrusu mövzumuz perimeter və sahəyə aid olan məsələ həlləridir, məsələlərdir. Biz keçən dərs perimeter və sahə haqqında danışdıq. Mövzunun daha da yaxşı möhkəmləndirilməsi üçün, yəni daha da yaxşı başa düşülməsi üçün bu gün həmin mövzəyə aid Məsələlər həll etmiş olarız ki, bir ilk məsələ birdən başlayarıq, amma sizdən yenə də həmişə kimi bir istəyim var ki, əgər videolar bəyənilirsə, bəyən düyməsini mütləq basın. Mən e, bəzən o qədər ruhdan düşürəm ki, bə, baxıram ki, məsələn deyək ki, 50 nəfər izləyib, sadəcə bir bəyən düyməsini basmaq, insa ikisi ya üçü basıb, yəni ikisi üçü bəyənir. Bu da məndə belə bir düşüncə formalaşdırır ki, Yəqin ki, izahlar bəyənilmir. Mən inanıram ki, yəni hər biriniz, yəni qarşılıq verməkdə, yəni birinin ki, haqqı varsa burada, bu haqqın qarşılığı nədirsə, onu mühəmməkmədə e, heç vaxtı, belə də də e, simicli yetməyəcəksiz. Ona görə də sizdən sadəcə qarşılıq olaraq bəyənməyinizi istəyirəm. Bilirəm e, Əlbəttə, mənə məni, məni dinləyənlərin hamısı məni bəyənməyəcək. Yəni mən hamı üçün yaxşı ola bilmərəm. Sadə bəyənənlərdən xahişim budur ki, bəyən düyməsini bassınlar. Buna görə də əvvəlcədən həmişəki kimi sizə təşəkkürümü bildirirəm. Əgər kanala da abunə olsanız, daha da çox sevindirmiş olarsınız. Hər bir ə, qarşılığa görə, hər bir irilən əmələ görə, yəni daha doğrusu normal və doğru əmələ görə Hər birinizə təşəkkürümü bildirirəm. İstəyirsiniz, bəyənsəniz də, bəyməsəniz də izlədiyiniz üçün çox-çox sağ olun. İlk tapşırıq 1-dən başlayaq. Yazır ki, şəkildə düzbucaqlı 3 eyni kvadratdan ibarətdir. Kvadratlardan birinin perimetri 24 sm olarsa, düzbucaqlının perimetrini tapın. Düzbucaqlının perimetrini tapmaq üçün eni və uzunluğunu bilməliyik və Düzbucağın tərəflərini müəyyənləşdirmək üçün ilk öncə kvadratın tərəfini bilməliyik ki, kvadratın perimetri 24-dürsə, tərəfin tapmaq üçün perimetrini nə edirik? 4-ə bölmüşük. Yəni kvadratın tərəflərinin sayına böldük ki, perimetrin e, 24 olduğunu bildik. 24-ü də 4-ə böldük, tərəfi olacaq 6. Məlum oldu ki, düzbucağın eni kvadratın tərəfinə bərabər olduğuna görə eni 6-dır. Uzunluğu isə kvadratın tərəfləri ilə kvadratların sayının hasilidir. Yəni ki, belə deyək də kvadratın tərəfi 6-dır, saydı 3-dür, 3, 3 dənə 6 yəni olmuş olacaq ki, 6-nı 3-ə vurmuş olsaq, gələcəkdi daha ətraflı öyrənəsiz. Bunların da cəmini nə edirik? 18+70 olur. Məlum oldu ki, düzbucaqlının uzunluğu 18, eni də 6-dır. Perimetrini biznə siz ha dem, perimetrini istəyir bizdən. Perimetrini tapmaq üçün eni ilə uzunluğunun cəmini və ya həm uzunluğu ilə eninin cəmini vururuq neçə? 2-yə. Burdan da 18-dən 6-nın cəmi irəcək 24. 24-ü 2-yə vurduqda 48 cavabını almış oluruq. 2-yə baxırıq. 2-də yazılışı şəkildəki düzbucaqlı 4 eyni kvadratdan ibarətdir. Kvadratlardan birinin perimetri 28 sm olarsa, düzbucağın sahəsini bu dəfə tapdır. Yenə də qayda eynidir. Tərəfini tapana qədər ilk öncə kvadratın perimetri 28-i -si, tərəflərin sayı 4-ə bölərik və tapar ki, bir tərəfi 7 sm olacaq və alınan düzbucaqlının eni kvadratın tərəfinə bərabərdir, uzunluğu isə kvadratın tərəfi ilə kvadratların sayının hasilinə. Beləliklə 7 vurulsun 4 bərabərdir nəyisə etmiş olacaq 28. Məlum oldu ki, uzunluğu da 28-dir. Bizdən nəyi istəyir? Sahəsini istəyir. Sahəsini istəyirsə o zaman 28-i vururuq 7-yə. Bu da bərabərdir. E, 28-i 7-yə vuranda eləcək 190 6-mı? Məncə 196. 70 olacaq. 196 səhv etmirəmsə, bu cür olar. Bu qədər, yəni nə? kvadrat santimetrdir. Bunu da yaddan çıxartmırıq. 3-ə baxırıq, 3-də yazır ki, şəkildəki ölçülərə əsasən Çoxbucaqlının perimetrini tapın. Biz keçən dərs çoxbucaqlının perimetrini tapılması haqqında danışmışdı ki, dedik ki, çoxbucağın perimetrini tapmaq üçün tərəflərini növləcəmləyirik. Amma paralel tərəflər, belə deyək də, bir paralel tərəf ona onunla paralel olan tərəflərin cəmi uzunluğu qədərdir. Belə deyilir, 12 sm qarşıdakı iki paralel tərəfin uzunluqlarının cəminə bərabərdir ki, burdan da əgər bura 12 isə qarşı tərəf 3-lə məlum olmayan tərəfin cəmi o 12 olmalıdı. Bundan da 3-ü çıxsaq yerdə nə qalacaq? 9 qalmış olardı. Deməli bura 9 santimetrdir. Və artıq tərəfləri məlum olduğuna görə perimeterini tapmaq üçün ney edirik? Hardan başlasaq fərq etməz. 3-dən başlayırıq. 3 üstəcəl. Əslində biz e, bunu başqa şəkildə bilirik. 12-də qarşı tərəflərin cəmi 12 olduğuna görə 12-ni 2-yə vurardıq. Sonra da üstünə 6, sonra da üstünə 4 gəlsək tapa bilərdik. Yox, müəllim, bu cür də yaza bilərik. 9 üstəgəl 4 üstəgəl 12 üstəgəl 6 bunların da cəmi bərabərdir nə sı etmiş olacaq? 34 eləyir, səhv etmirəmisə, çünki 12 12 24 o da 10 34 etmiş olur. Necə idi? Az öncə dediyim. Burada bura 12-dir. Bununla paralel olan tərəflərin cəmi də 12 olduğuna görə 2 dənə 12 var, 2-yə vurduq. Üstəgəl bura 6-dır. Üstünə 6 gəldik. Bura 4-dür. Bunu da üstünə gəldik. Yenidə bərabərdir. 34 cavabını almış olardıq. Nə santimetrdi, santimetr yazacağıq. Ki, düz təyazlı şəkildəki düzbucaqlı 12 eyni kvadratdan ibarətdir. Hər kvadratın perimetri 8 sm olarsa, düzbucaqlının perimetrini tapın. Əvvəlcə düzbucağın tərəflərini bilməliyik. Bir-iki düzbucağın enində 3 kvadrat yerləşir, uzunluğunda 4 kvadrat yerləşir. Bir kvadratın tərəfin bilsək, 3-ə vursaq enni, 4-ə vursaq uzunluğu tapmış olar. Ona görə də bir kvadratın perimetri 8 isə tərəfi 8-i 4-ə böldük, bərabərliyi 2. O zaman enni tapmaq istəyiriksə nə edərik? 2-ni vurarıq, 3 dənə belə var. 3-ə vurmuş olarıq, 6 eliyəcək. Bu oldu 6. Uzunluğunu tapmaq istəyirik, 4 dənə var. 2-ni də 4-ə vururuq, bu da bərabərdir 870 olacaq. Bildik ki, eni 6, uzunluğu 8-dir. Bizdən düzbucağın perimetrini istəyir. 6 və 8-in cəmini 2-yə vururuq ki, bu da 14 vurulsun 2 bərabərdir 28 kvadrat 28 sm olacaq. Alt 6 diram. 5-ə baxırıq. 5-də yazacağıq. Şəkildə sahəsi 64 kvadrat santimetr olan düzbucaqlar verilib. Bu düzbucaqlardan hansının perimetri ən böyükdür? Həmin e, fiqurun perimetrini tapın. Bax, diqqətli olaq. Əslində mən bunları həll etmədən deyəcəm hansının e, perimetri böyükdür. Perimetri böyük olması üçün e, belə deyək də uzunluq b verilmiş uzunluqlar, yəni eni ilə uzunluğu bir-birinə daha uzaq yerləşməlidir. Yaxın olduqsa onların perimetri kiçiləcək. Yəni belə deyək də, eni və uzunluğu bir-birindən daha aralı yerləşsə, yəni aralarındakı fərq böyük olduqca onların perimetri böyüyəcək. Sahə dəyişmirsi əlbəttə. Sahənin dəyişməməsi mütləqdir. Burada da hər birinin sahəsi 64-dür. Ər 64-sə digərin, e, belə desək, tərəflərdən biri məld, digər tərəfi tapmaq üçün 64-ü məlum tərəfə bölərik. 2-yə bölsək nə olacaq? Bura olacaq 32.70 olacaq. Digərinə baxırıq. 4-ə bölərik. 64-ü 4-ə bölsək eləcək 16. 8-ə bölsək 870 olacaq. Biz az öncə dedik ki, hansılar ki, bir-birinə daha uzaqdı. Yəni hansı tərəflər arasındakı fərq böyükdüsə, onların perimetri böyük olacaq. Nə yaxşı. Deməli fərq böyükdürsə perimetrlər də böyük olacaq. 32 ilə 2-nin fərqi 30dur. 16 ilə 4-ün fərqi nəcisədir 12dir. 8 ilə 8-in fərqi nəcisədir 0dur. Deməli burada ən böyüyü hansı olacaq? Ən böyüyü 32 ilə 2 olan tərəflərdir. Yoxlayaq görək doğrulama belədir. Perimetri tapmaq üçün 32 + 2 vurarıq neçəyə? 2-yə. Bu da bərabər nəcisə eləyəcək 64 itmiş olacaq. Bunu bildik 64 sm. Bu düzbucaqlının perimetri 70 oldu. İkinciyə baxırıq ki, burada 16-dır. 16 ilə 4-ü toplayırıq, vururuq 2-yə. Bu da eləyəcək 40 sm və üçüncüyə baxırıq ki, 8 zətfən perimetrin tapmaq üçün kvadrat olduğuuna görə 8-i 4-ə vururuq. Bu da bərabərdir 32.70 oldu. Həqiqətən də, deməli eni və uzunluğu arasındakı fərq böyüdükcə perimetr böyüyür. Nə zaman sahə dəyişilməzsə sahə dəyişilməyəcəksə perimeter e, böyük olması üçün tərəflər arasındakı fərq böyük, böyük olmalıdır. Bunu yaddan çaxtınar üçün gələcəkdə bizə lazım olacaq. 6-ya baxırıq. Yazılıb ki, şəkildəki ölçülərə əsasən çoxbucaqlının perimeterini və sahəsini tapın. Perimeteri və sahəsini. Perimeteri tapmaq rahatdır, müəllim. Cəmləyirik, bəli, düzdür. Bir cədənə münəlləşdirərik ki, bura 8dirsə Qabağında 5 verilib, amma bura verilmirib. Bunu tapmaq üçün nə edirik? 8-dən 5-i çıxarıq, nəticə eləyəcək 3 itmiş olacaq. Bura 8-dir, qabağa 6-dır, bura da nə olacaq? 2 olmuş olacaq. Amma əslində biz bilirik ki, paralel tərəflər, yəni bir paralel tərəfə və qarşısında olan iki kiçik paralel tərəfin cəmi bir böyük paralel tərəfə bərabər olacaq ki, buna paralel olan tərəfə bərabər olacaq, daha doğrusu Ona görə də bura 8-dirsə, deməli bura 8-dir. Bunun qarşısındakı 8 olacaq. Onun qarşısında 8 olacaq. Mən 8-i boş olaraq 4-ə vursam elə 32 perimetrin 32 sm olduğunu taparam. Və yaxud gəl 1-1 hesablaq. Ney deyirəm? Bura 8 + 8 + 5 + 2 + 3 + gəl... 6 yazmış olsam, görürəm ki bir dənə 8, bu 8, bu 2 ilə 5 ilə 3 8, burada da 8, 4 dənə 8. Yəni nə necə olacaq? 32, 70 olacaq. Tamam. Yəni bizə nə lazımdır? Bizə lazımdır ki, şəkildəki ölçülərə əsasən çoxbucağın perimeterini tapaq və sahəsini tapaq. İndi sahəsini tapanda nə edirik? Sahəsini tapanda isə bu fiquru 2 ayrı düzbucaqlı ayırırıq və hər düzbucağın Çazın tapandan sonra bunları cəmləyərək ümumi fiqurun sahəsini tapmış olaq. Bunun üçün də buradan bir dənə xətt çəkirəm. Çəkdim. Yuxarı bir düzbucaqlı, aşağıda bir düzbucaqlı. Düzbucağın sahəsini tapmaq üçün nə edəmsəm? Aşağıdakı böyük 8 uzunluq, 5 də eni. 8-i vuraram 5-ə. Aşağı tərəfi tapdı. Bura 8 vurulsun 5. Üstə gəl bir də yuxarıda var nə? 6 uzunluğu, üstə enidir. 6 vurulsun neçə? 3 Qara nə oldu? 6 uzunluğu, 3 də burada görünüş enidir. 3-ə vurmuş oluruq. Və bunları toplasaq, 8 x 5-ə vuranda 40, üstə gəl 6-nı 3-ə vuranda 18 bərabərdi 58 nəs santimetrdirsə kvadrat santimetr isə, etmiş olur. Ümid edirəm ki, yəni qaranlıq qalmadı. Bir də ə, sizdən istəyim budur ki, istəyim deyəndə daha doğrusu bir məlumat nəzərinizə çatdırım ki, bizim Yay hazır qrupları üçün qeydiyyat davam edir. Şəxsən mən Rauf Mirzayev təsdiqləyəcəm həmin şagirdlərə. Dərslər barəsində maraqlandıranlar var və qrupda düzəlmək üzrədir. Daha doğrusu qrup yox, qruplar düzələcək. Və bildirim ki, bu qruplarda dərslərin keçirilməsi qaydası belədir. Təhsillər qrup şəklində keçirilir, amma Hər bir şagirdlən fərdi olaraq, hər bir şagirdə fərdi olaraq yanaşılır. Məsələn, dərs izah olundu, nümunə tapşırıqlar yerinə yetirildikdən sonra söz verilir. Deyək ki, Əli idi, Vəli idi, Fidan idi, Zeynəb idi. Bunlar hamısı burada yığılıblar və bu uşaqların hər birinə belə dəkdə növbəli olaraq söz verilir. Deyək ki, Əli ilə mən bir çalışmanı izah etdim. Çalışmanı izah etdikdən sonra digər şagirdlərə qulaq asır. Əlbəttə 1-ci əliyə söz verirəm. Əlinə əli üçün qaranlıq qalan məqamlar olur. Ora aydınlıq gətiririk və bir yerdə çalışmanın izahını tamamlamış oluruq. Qırağından qulaq asan, məsələn də ki, Fidan qayıdır, deyir ki, müəllim, mən Fidan yerdə sizin orada nəyə görə məsələn də ki, 5-i 3-ə vurduğunuz tamamlamadı. Nəyə görə siz orada 15 almışsınız? Yəni mən bunu tamamlamamışam. Bunun izahı nədir? Və ya hələ də çalışmada mənə filan yer qaranlıq qaldı nəyə görə? Yəni bunların hər biri qarşı digər şagidlər üçün də izah olunur. Ta ki bütün şagidlər bu çalışmanı tam olaraq başa düşənə qədər. Əlbəttə ki, ə, öyrənmək istəyən şagidlər burada çox böyük effekt əldə etmiş olurlar və deyim ki, 4-cü sinifə tam hazır olacaqlar və 4-cü sinif əlbəttə proqramı işlənmiş olacaq ki, İnşallah, e, yəni ən azından bir sınaq dərsində iştirak etdikdən sonra dərsin necə müşəmməl olduğunu bilərsiz. Yəni bu günə qədər mənim hər hansı bir sınaq dərsində iştirak edən hər hansı biri e, mən daha bu dərsdə iştirak etmirəm deməyib, amma iştirak etməsə, etmək istəməsənizdə etməyə bilərsiz. Bu sizin öz qərarınızdır. Davam edək növbəti tapşırıq 7-yə. Yazılı şəkildəki fiqur 5 eyni kvadratdan ibarətdir. Hər kvadratın perimetri 24 santimetr olarsa, fiqurun perimetrini tapın. Deməli, 5 dənə kvadrat var, eyni kvadratdan ibarətdir və hər kvadratın perimetri də 24 santimetrdir. Onda mən bir kvadratın tərəfin bilsəm, bu vahid parçalardan ibarət olan fiqurun perimetrini tapa bilərəm. Buna görə də 24-ü bölərəm 4-ə. Taparam ki, 1 kvadratın tərəfi, yəni 1 vahid parçasının uzunluğu nə qədədir? 6-dır. Vahid parça nədir? Yəni bunlar bir-birinə bərabər parçalardır. Bura 6-dır, bu da 6-dır. Məsələ budur 6-dır. Burada da 6, burada da 6. Buların hər biri kvadratın tərəfi olduğuna görə, hər birinin uzunluğu 6 santimetrə bərabərdir. Və mən bir tərəfin uzunluğu məsələn 6-dırsa, vururam bunu nə tərəflərin sayına 1 2 3 4 5 6 7 8 9 10 11 12 dənə tərəf var. 12 dənə vahid parça var. 12-yə vurmuş olaram. 6 də 12-yə vurduqda eləcə 72. Deməli fiqurun perimetri 72 nə santimetr olmuş olacaq. Davam edirik 8-dən 8-ə yazırıq. Baban şəkildə təsvir olunan torpaq sahəsinin 5/2 hissəsində yer kökü, qalan hissəsində isə kartof vəkti. Babam nə qədər torpaq sahəsində kartof vəkti? Mən ümumi sahəni bilsəm, bu ümumi sahədən, yəni bilirəm ki, torpaq sahəsi ümumi sahəyə gedir. Bunun da 5/2 hissəsində yer kökü ək əkibsə, əgər 5 hissəyə bu ə, ə, sahəni bölübsə, bundan ikisi yer köküdüsə, onda 2 hissə get çıxdıqdan sonra nə hissə qalacaq? 5də 3 hissəsi də nə olacaq? Kartof olmuş olacaq. Bu çox sadədir. Və bizdən də kartof olan sahəni istəyir. Ona görə də ümumi sahəni taparam. Sahəni tapmaq üçün nə edirdim? Enni uzunluqla vəft uzunluğunu ennə vuraram. Onu vuraram 7-yə və ya hətta 7-ni vuraram ona. santimetrlər bunlar, santimetr deyirlər. Bu da bərabərdir necə deyir? 70 kvadrat metr etmiş olacaq. Bu 70 kvadrat metrin 5də 2 hissəsi, yer köküdür. Bu mənə lazım deyil. 5-də 3 hissəsi. Sanki bunu bir hissələrə ayırmış olsaq, 5 bərabər məsələmdəki hissəyə ayırmış olsaq, 5 bərabər hissəyə ayırsaq bunu. <coughs> Bunun elə bir ki, 2 hissəsi nədir? Yer köküdür. Yerdən nə qaldı? Bu 3 hissə qalmışdı. Bunu tapmış oluruq. Ona görə də nöncə iş 70-i 2 öncə bölərik 5-ə. 5-ə böldükdə bir hissəsini taparıq. Vurarıq 3 hissə lazımdır. 3-ə vurmuş oluruq. E 70-i 5-ə böləndə 14, 3-ə vursaq niyəcə nə isə 42 kvadrat metr etmiş olur. <coughs> Deməli, bağban 42 kvadrat metr sahə, ə, torpaq sahəsində kartof əkmişdir. Bu qədər. Yəni mən birinci nəyi tapdığımı deyirəm. Bu nəyi tapdım? Birinci tapdım ki, ümumi sahə nə qədərdir. İkinci nəyi tapdım? Kartof əkilən sahəni. Hə, ola bilər. Ki, yəni bir çoxu üçün müəllim, niyə bu cür yazırsınız? Biz belə yazırdıq. 1-ci yer kökü olan yeri tapırdıq. Tapa bilərik. 70-i necə yerdiq? Bölərdik 5-ə, vurardıq 2-yə. Bərabərdi nə şey eləcəkdi? 28 eləcəkdi. Cəmi 70 idi. 70-dən çıxardıq 28-i, bərabərdi 42 olduğuna tapırdıq. Bu da əlbəttə ki, hamının həll etdiyi yoldur. Mən biraz daha ekstra bir yol istəyirəm ki, eləyəsiz, başa düşəsizdi. Ona görə Yəni e, biraz yenilik etmək istəyirəm. Bəzi müəllim müəllim deyirəm. Bəzi şagirdlər yazır ki, bəlkə də müəllimdir. Eee, yazır ki, müəllim, yeniliklər etməyin. Yeniliklərlə həll etməyin. Köhnə variantlarla həll edin deyir. Hər ikisini həll edəcəm. Hansını ki, istəsəniz, hansını ki, bəyənənsiniz, ondan davam etmiş olarız. Yazır ki, şəkildə Kvadrat 25 eyni kvadratdan ibarətdir. Rənglənmiş 5 eyni kvadratın perimeterlərinin cəmi 20 santimetrdir. Böyük kvadratın sahəsini tapın. Rənglənmiş burada 5 dənə kvadrat görürük. Bu 5 dənə kvadratın perimeterlərinin cəmi 20-dir. Onda bir dənəsinin perimetri nə qədədir? 20-ni bölərəm 5-ə bərabərdir 4-dür. Əla. 4-dürsə, o zaman birinin tərəfi zaten bu kənar tərəflə vahid parçalardan eyni kvadratlardır. Birinin tərəfini tapsam 4ü 4ə bölərəm eləcə nə? 1 santimetr. 1 sant. Bax bir tərəf, bir parça, bir vahid parça 1 santimetrdir. Onda bu da 1dir. Bu da 1dir. Bu da 1dir. Bu da 1dir. Deməli kvadratın, böyük kvadratın tərəfi nəyə bərabər olacaq? 5 dənə belə kvadratdan ibarətdir. 5 dənə belə vahid parçadan ibarət olduğuna görə nə olacaq 5i 1-ə vursaq bərabərdir 5 santimetr etmiş olar. Oldu nə? 5 santimetr. Və böyük kvadratın sahəsini istəyir. Sahəsini tapmaq üçün eynilik əlbəttə kvadratın tərəfini özünə vuruq. 5 santimetri vurmuş olarıq. 5 santimetrə 5i 5-ə vurandı 20 nə yazdım? 25 santimetri santimetrə vuranda santimetr üsə 2, yəni ki 25 kvadrat santimetr etmiş olacaq. Bu qədər. Davam edirik növbəti tapşırıqla. Yazır ki, şəkildəki ölçülərə əsasən rəyilənmiş hissənin sahəsini tap. Əla. Bunu necə edirik? Birinci bunun ıı, yolunu qaydasını deyək ki, biz ilk öncə ən böyük kvadratın düzbucağının sahəsini tapırıq. Sonra bundan rənglənməmiş düzbucaqlının sahəsini çıxsaq, elə bil ki, sonradan buranı ağardıblar. Birinci hamısı nə olub, yaşıl rəngdə olub. Sonradan bunu ağardıb çıxardıb aparıblar. Aparıblarsa, deməli, çıxıb burdan. Ona görə də nə olub? Birinci böyük sahəni taparıq. 14-ü vuralıq ona. Tərəflər 14 sm və 10 sm-dir. Bu da eləcə necə 140 kvadrat santimetr etmiş olacaq. Bu 140 kvadrat santimetrdən neyin əməli kiçik e, düzbucaqlının sahəsini çıxmaraq. Kiçik e, düzbucağın sahəsi də 6 uzunluğu 2 eni bu da bərabərdir 12 kvadrat santimetr olacaq. Və 140-dan çıxarıq 12-ni. Bu da nə şey eləyəcək? 128 kvadrat santimetr etmiş olacaq. Bu qədər çox sadədir. 11-də yaz ki, şəkildəki düzbucaqlının uzunluğu 16 santimetr. E, Bərabər tərəfli üçbucağın perimetri isə 24 santimetrdir. Düzbucağın sahəsini tapın. Düzbucağın uzunluğunu bildik. Amma bilirik ki, bu düzbucağın eni də kvadratın, yəni bərabər tərəfli kvadratın üçbucağın tərəfinə bərabərdir. Və biz bərabər tərəfli üçbucağın perimetrini bildiyimizə görə Nəniyariş tərəflərin sayı 3-ə bölərik. Taparıq ki, bir tərəfin uzunluğu nə qədədir? 8-dir. Deməli, məlum oldu ki, bura 8 sm olmuş olacaq. Uzunluğu 16 sm, eni 8 sm. Düzbucaqlının sahəsini tapdıq. Sahəsini də tapananda eni uzunluqla və ya uzunluğunu enə vurmuş olarıq ki, bu da 16 8 * 8 = 128 28.70 olur. Sərf etmirəmsə 16-nı 8-ə vurduqda 86.48 128 nə kvadrat santimetr etmiş olacaq. Bu qədər. Və 12-ə baxırıq. Şəkildə verilmiş kvadratın tərəfi bərabər tərəfli üçbucağın tərəfinə bərabərdir. Üçbucağın perimetri 21 santimetr olarsa, kvadratın sahəsini tapın. Bilirik ki kvadratın tərəfi bərabər tərəfli üçbucağın tərəfinə bərabərdir. Yəni bu tərəflər bir-birinə bərabərdir. Bərabər olduğuna görə biz üçbucağın tərəfini tapsaq, üçbucağın perimetrini bilirik, P-yə bərabərdir 21-ə. E 21-i e -21 üçbucağın tərəflərinin sayı 3-ə bölərik, bir tərəfinin 7 sm olduğunu bilərik. Bura 7 sm-dirsə, axı bunlar tərəf bərabərdir kvadratın tərəfinə. Bu da o demək 7 sm. Və kvadratın sahəsini tapdıyısa 7-ni vururuq 7-yə, bu da bərabərdir 49 kvadrat santimetr etmiş olacaq. Bu məndə sonuncudur. Bundan sonraki kütlə mövzusudur ki Kütlənin izahında da görüşənə qədər hər Allığ sağ olun. Növbəti video izahlarında görüşənə qədər bəyənməyi və kanala abunə olmağı unutmayın. Çox sağ olun.